Koronavirusla bağlı cəbhə bölgəsində də profilaktik tədbirlər davam etdirilir. Tərtər rayonunda dezinfeksiya işləri rayon gigiyena və epidemiologiya mərkəzi tərəfindən tərtib edilən qrafik əsasında aparılır. Mart ayının 2-sindən başlayaraq rayon ərazisində fəaliyyət göstərən 50 məktəbdə və 28 uşaq bağçasında dezinfeksiya işləri həyata keçirilib. Bununla yanaşı kitabxanalar, muzeylər və klublarda dezinfeksiya işləri başa çatdırılıb. Dərmanlama işləri məscidlərdə, vağzalda, bank binalarında, idarə və müəssisələrin yerləşdiyi obyektlərdə də həyata keçirilib. Dezinfeksiya Tərtər şəhərlə yanaşı kəndlərdəki ictimai obyektlərdə də aparılıb və bu istiqamətdə işlər davam etdirilir. Profilaktik tədbirlər bütün bunlarla yanaşı insanların daha sıx toplaşdığı ərazilərdə də həyata keçirilir. Bu məqsədlə xloramin məhluldan və bromasepsis preparatından istifadə edilir. Sanitar qovşaqlar isə xlorlu əhəng ilə dərmanlanır. Hal-hazırda Tərtər rayonunda koronavirusa qarşı idarə və müəssisələrdə dezinfeksiya işləri görülür. Ölkəmizdə olduğu kimi koronavirusla əlaqədar mübarizə uğurla davam etdirilir. Bunun bariz nümunəsi olaraq Tərtər rayon 42 nömrəli istismari MMC-də aparılan tədbirlərin davamı olaraq həmin Tərtər rayon dezinfeksiya idarəsində də bu günlərin bizim dairəyə gəlmişdi. Otaqlarımızda binanın inzibati binanın ərazisində dezinfeksiya işləri uğurla davam etdirmişdi. Buna görə də həmin idarənin əməkdaşlarının özlərinin təşəkkürümü bildirirəm. Bir daha qeyd eləmək istəyirəm ki, həmin tədbirlərin davamı olaraq xalqımızdan çox xahiş edirik ki, bu elə də təşvişə düşməsinlər. Bu elə də bir düzdür, tədbirlər də uğurlu davam elətdirir, ancaq heç bir panikaya bir ehtiyac yoxdur. İnşallah bunu da biz uğurla adlayarıq. Qafarov Murad. 42 nömrə yosumarı MMC-nin operatoru Qafarov Murad.